Mürsəl Bədirov 27 oktyabr 1931-ci ildə Dağıstanda anadan olub. O, orta təhsilini Dağıstanda alıb. 1951-ci ildə Azərbaycan Milli Konservatoriyasının vokal şöbəsinə daxil olub. Tələbə vaxtı opera tamaşalarında epizodik rollarda oynayıb. 1956-cı ildə təhsilini başa vuran Mürsəl Bədirov opera və balet teatrında salist kimi fəaliyyət göstərib. Mürsəl Bədirov teatrda işlədiyi illərdə bir çox tamaşalarda fərqli obrazları canlandırıb. O, George, Bizinin Carmen və bir çox rollarda iştirak edib. Mürsəl Bədirov həmçinin Azərbaycanlı bəstəkarların və yaradıcılığına da müraciət etmişdir. O, Üzeyir bəy Hacıbəyevin Köroğlu, Leyli bəy Məzunun Nufəl, Müslüm bəy Maqamayevin Şah İsmail, Cahangir Cahangirovun Azad və bir çox operalarda ifadə edib. Opera müğənnisi Mürsəl Bədirov 1972-ci ildən etibarən konservatoriyanın vokal kafedrasında çalışıb. Habelə 1992-ci ildən Profesor Elmi adına layiq görülüb. Mürsəl Bədirov 2003-cü il fevral ayının 26-sında Bakı şəhərində vəfat edib.